Ciddi fiziki travma alan qazilərimiz Nicat Əmrəliyev, Əbülfət Qurbanov, Roman Mirzəliyev və Nicat Sultanlı Yaşad Fondu tərəfindən zəruri tibbi müayinələrdən keçirilib və uğurla əməliyyat olunub. Fond müalicələri tam yekunlaşana qədər onları nəzarətdə saxlayacaq. Yaşad Fondu tərəfindən bugünədək 1624 şəxs öhdəliyə götürülüb və onların problemlərinin həlli davam etdirilir. Xatırladaq ki, fonda müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədi ilə yaşad.gov.az portalı istifadəyə verilib. Fondun 8110 çağrı mərkəzi də fəaliyyət göstərir.